kişi də insandır da. Biz necə istəyiriksə o da istəyir. Saçım nömrə deyil, balyajdır. Salonda olunub. Mən o şeyi anlamıram ki, kişiyə ucuz nəminə, niyə qəşəngin al da? Çünki o da səndən salonda istəyirsən qəşəngin alsın. Üf. O hələ bir sevgilin əsgərlikdən qayıtsın, sənin yanında olsun, sənə elçi gəlsin, üzük taxsın, sonrasını sonra fikirləşərsən. Deyirəm, necə də inandırır sizə bu qızları. Halal olsun. Dilim sevgiyimin sənə qarşı şirindir. Belə normal danışıram hamı ilə. Hələ biz yemək yeməmişik, aslında gedəcəyik. Toyun olmayacağını bilirsən də, bacı. Aşkım, mən danışaram, amma hədiyyədən danışsam şeydir, başqa suallar da gələcək, ona görə danışma. Bəzi şeyləri danışaram, nə var ki burada? Güya mən heç vaxt həyatımda heç kim olmayıb. Amma ondan sonra başları gedir. İnsanlara üz verəndə başı gedir. Üz verəndə baş gedir. Başa düşdün? Sən də sual verdin ki, hə, nə almısan falan. Mən onu deyəcəm, başı gedib başqa sual verəcək. Bu hər yerdə belədir, həmişə belədir. Hər zaman, hər şeydə. Dodağa permanent, nə bilim, bilmirəm. Kim bilir, bir də sən izləyirəm, var ol. Yemək pişirməyim axotum olanda. Hər dəqiqə yox. %100 deyə video eləm ona görə. Çox vaxt tək olurum. Tək olanda da heç istəmirəm. Bax, gördüm. Bircə dəfə sustum. İkisi mən tək olunum. Doğrudan. Don anamındır. Burnum əməliyyat deyil. Əsmər.
Dur. Oy. 8-ə kimi hər şey yeyib, 8-dən sonra heç nə yeməyəndə adam arıqlamır. Hərəkət. Sən onu elə deyəsən, 8-ə kimi hər şey yeyəcək, 8-dən sonra heç nə yeməyəcək. O normal bir şeydir. Nə qədər yesən də köklənirsən. Yəni mənası var, yoxsa elə belə bir şey? Bir de burada cəmaat danışır ha. Sonra gəlib itkili durmuyor üstümə ki, nə oldu bəs sən arıqlamaq istəyirdin. Xalqla söhbət eləyirəm. Arıqlamaq zət istəmirəm. Dalından başa düşüb gəlib ki. Hamı nihani dərsində qalıb deyəsən. Mən ömür boyu demişəm ki, mən arıqlamaq istəmirəm. Özümə də yaraşdırmıram. Arıq olmaq yaraşmır bana. Onsuz da burada ancaq mənim bədənimi müzakirə eləyirlər. Qızılımı, geyindiyimi, keçindiyimi, necə... Eyni bacı, eyni. Şükür aşkım, hər şey yaxşıdır. Pis şeydir ya əslində. Valla mən kiminsə çəkisinə nəsə desəm, bəlkə məni top ateşinə tutarlar ki, ay gül, bunu neyinirsən? Yəni, bu nə deməkdir? Qızlar, 20 yaşım var və artıq birinə şans vermək istəyirəm. Düşünsə, təbrik eləyirəm. Təbrik eləyirəm. Təbrik eləyirəm. Sən elə demə də. Sən denən ki, o niyə eləsin ki, ay qız? Məzələnsən sənə. Sən də denən ki, sakit həyatımdan Aygül zövq ala bilmirəm. Hə, denən Aygül, sakit həyatımdan zövq ala bilmirəm. Qaşınıram bacı, özümə yeni belə problemlər, ekstra sinir sistemi axtarıram. 20 yaşda mən də deyim ki, mübarək sən bacı. Ver şansı. Birinci şansı ver, sonra əsəb stresi ver, sonra sinir pozğunluğunu ver. Ver bana. Çox azdır da. Aşkım uzun, adi bir dondu. Yaxşı bəxt olduğunu heç vaxt bilmək olmur. Bunu yadında saxla.
O yaxşı bəxt deyirsən ha. Onu bilmək olmur heç vaxt. Yaşadıkça öyrənir insan. Broşkaya harı qoymuşam. Takip için sağ ol bacışka. Teşekkür ederim. Baba 30 dəqiqə deyəcəm ki, Əsmər çıxırıq ağaca. Bura nə gündədir? Pəncərə də yox. Pis məndə yox, amma ən birinci niyə maşın almışsınız deyənlər istəyirəm deyim ki, pul ver alın. Birincisi heç kimin bu sözü deməyin. Bəlkə xalqın pulu yoxdur. Maşın niyə almırsan, ev niyə almırsan? Hansısa bir cümləni quranda insan biraz düşünməlidir ki, mən nə danışıram. Amma mən pravam var, amma qorxuram hələ ki, Bakının yollarına çıxmağa. Çox pis sürürlər. Amma sən də heç kimə o sözü deməyim, maşın yolmuşsun, maşın. Elə bir ki, birincisi asan deyil, amma sürmək ümumiyyətlə asan deyil. Yəni kreditlə falan hamı alır, bir dəqiqə çox qız alır. Darağıma göz dəydi. Nəyə paylaşırım 2 gün yaşamırıq? Sən ged al da kreditini. Sən nəyinə lazım, mən niyə almıram? O krediti sonra vermək də var da. Hamıya rahat pul gəlmir. Bir də onu bilin ki, hamıya rahat pul gəlmir. Sərbətin ama paylaşdığım şey 3 gün yaşamır var. Dırnaqda pul var, bacı. Sən işləyirsən, bacı. Bir də görək var.